Biraz daha ali riyaziyyata baxsanız, professorun lövhədə bunları yazdığını görərsiniz. R üstü müəyyən ədəd. R üstü 2 ola bilər. Yaxud kitabda qeyd etsə, sadəcə böyük hərflə tünt rəngdən istifadə edə bilər. Əgər bunları görürsünüzsə, bu, iki ölçülü həqiqi koordinat fəzasını göstərir. Onu deyək ki, bu iki ölçülü fəza sizin istifadə etdiyiniz müstəvidir. Biraz daha dərindən baxsaq, bu həmişə bu koordinatı göstərmir. Belə olan halda həqiqi koordinat fəzası barəsində düşünmək lazımdır. Əgər biraz daha mürəkkəb fikirləşsək, R2, iki ölçülü həqiqi koordinat fəzası, gəlin buradan yazaq, iki ölçülü koordinat fəzası. Burada işarənin üstündəki 2 bizə neçə iki ölçülü koordinat olduğunu göstərir. R isə bunun həqiqi koordinat fəzası olduğunu deyir. İki ölçülü həqiqi koordinat fəzası bütün mümkün ikili komponentlərin həqiqi qiymətlərinə istinad edir. Gəlin aşağıdan yazaq. Bütün mümkün ikili komponentlərin həqiqi qiymətləri. İkili komponent nədir? Burada ədədlərin ardıcıllığını göstərir. Həqiqi ədədlər barəsində danışdığımıza görə bunlar ardıcıl olaraq düzülür. İki komponentli olması isə bunun iki ədəddən ibarət olduğunu göstərir. İki həqiqi ədədin sırasını göstərir. İki ölçülü vektorda etdiyimiz kimi burada da eynisini edirik. Buradakı iki komponentlidir. Bunlarda xəyali ədəd olmur. Bizdə 3 və 4 var. Ardıcıllıq önəmlidir. Bu iki komponentli üçün 4, 3 olacaq. Burada oxlarda göstərsək, bu vektor 4, 3. 4 üfüqi istiqamətdə, 3 isə şaqlı olacaq. Belə olacaq. Bunu belə çəkməməliyik. Onun sadəcə uzunluğu və istiqaməti ilə maraqlanırıq. Bunu belə çəkə bilərik. 4, 3 olacaq. R2 haqqında danışdıqda bütün mümkün ikili komponentlərin həqiqi qiymətləri haqqında danışmış oluruq. Burada mövcud olan bütün mümkün vektorlar onların hər birinin komponentləri buradakı ədədlərdir. Yəni komponentlərin hər biri həqiqi ədəddir. 3, 4 də ola bilər. Yaxud mənfi 3, mənfi 4 də ola bilər. Burada 1, 2, 3, 1, 2, 3, 4 ola bilərdi. İstənilən ədəd ola bilər. Burada biraz böyük çəkməliydim. 1, 2, 3, 4 olacaq. Belə olacaq. Bu vektor üçün yazırıq. Mənfi 3 və mənfi 4. Bütün mümkün iki komponentli vektorları götürsək, 0 vektorda daxil, bu vektorda uzunluq 0 olacaq. Bunun istiqaməti isə biraz mübahisəlidir. Bütün bu tip birləşmələri götürə bilərsiniz. Hətta özünüz üçün də iki ölçülü həqiqi koordinat fəzası yarada bilərsiniz. Bu da R2-ni göstərir. Burada 2 yazmışdıq və indi gəlin bura 3 yazdıqda nə baş verər ona baxaq. Bura 3 yaza bilərsiniz. R3 üç ölçülü həqiqi koordinat fəzası olacaq. 3D koordinat fəzası. Bunu da bütün mümkün üçlü komponent kimi göstərə bilərsiniz. Məsələn, bu R3 ola bilər. Gəlin bunları yazaq. Deyək ki, X vektorumuz var. Deyək ki, B vektorumuz da var. Belə olacaq. Mənfi 1, 5, 3. Bunların ikisi də R3-ə aid olur. İşarədən də göründüyü kimi bu vektorlar R3-ə aiddir və 3 komponentli həqiqi qiymətlərdir. Bəs nə vaxt R3-ə aid olmaz? Buradakı 3 komponentli deyil. Bu, R2-yə aiddir. Buna nəsə əlavə etməklə, məsələn, 0 əldə edə bilərsiniz. Lakin indiki vəziyyətdə bu 3 komponentli deyil. R3-ə başqa aid olmayan nümunəyə baxaq. Deyək ki, müəyyən bir vektor var. Deyək ki, i, 0, 1-dir. Bu isə heç həqiqi qiymətli deyil. Bura xəyali ədəd daxil etdik. Buna görə də bu 3 komponentli həqiqi qiymətli deyil. Xətti cəbirdə burada dayanmayacağıq. R3-ü çəkə bilərik. Əvvəlki riyazi biliklərinizə əsasən 3 ölçülünü də təsəvvür etmək sizin üçün çətin olmaz. Bunu genişləndirə bilərik. 4, 5, 6, 7, 20, 100 ölçülü ola bilər. Bu halda təsəvvür etmək mümkünsüz olur. Lakin biz ən azı bunu riyazi olaraq, N komponentli olaraq göstərə bilərik. Həqiqi koordinat fəzası barəsində danışdıqda RN ilə çox qarşılaşacaqsınız. Buradakı N ölçülü həqiqi koordinat fəzasıdır.